Təəssüflər olsun ki, ölkəmizdə talasimiyadan əziyyət çəkən 2000 insan var. Halbuki əhalisinin sayı bizdən qat-qat artıq olan Amerikada bu rəqəm 1500-dür. Ölkəmizdə bu xəstəliklə bağlı bir sıra problemlər həll edilsə də, müəyyən çatışmayan məqamlar da var. Bu sözləri Səhiyyə televiziyasının STV xəbər xüsusi buraxılışında qonaq olan Azərbaycan Talasimiya Federasiyası İctimai Birliyinin sədri Nailə Quliyeva deyib. Bilirlər, təəssüflər olsun bizdə regionlarda belə bir bəli, fürsət yoxdur həkimi görmək üçün. İnsanlar talasimiya mərkəzinə gəlməlidirlər və əlbəttə ki, burada qış, yay faktoru var. Uşaqlarla belə bu cürə uzun yol gəlmək və transfuziyadan sonra məcburdurlar eyni günü qayıtsınlar, çünki çox insanlara qalmaq yeri yoxdur burada. Buna görə biz çox narahatıq və bunu da müzakirə edirik. Yəni həm Talasimi Mərkəzi ilə, həm Səhiyyə Nazirliklə ki, yaxın zamanlarda bu məsələlər aradan, yəni bu problemlər aradan qalxacaq və hər bir uşaq yaşadığı yerdə düzgün, yüksək səviyyədə, beynəlxalq standartlara uyğun müalicə ala bilər. Nailə xanım həmçinin Beynəlxalq Talasimiya Günü ilə bağlı Səhiyyə Nazirliyi və Milli Hematologiya və Transfuziyologiya Mərkəzi ilə birlikdə may ayı ərzində keçiriləcək tədbirlərdən bəhs edib. Bu tədbirlərin xəstəlik haqqında yeni məlumatların çatdırılmasında, gənclərin və həkimlərin maarifləndirilməsində əhəmiyyətli rol oynadığına diqqət çəkib.